Salam, xəbərlərə baxırsınız. Bugün Beynəlxalq Mətbuat Mərkəzində Humanitar Tədqiqatlar İctimai Birliyi tərəfindən Xalqları Sülhə Hazırlama, Ötən Dövrün Təcrübəsi və Yeni Çağırışlar adlı tədbir keçirilib. Bugün Beynəlxalq Mətbuat Mərkəzində Humanitar Tədqiqatlar İctimai Birliyi tərəfindən Xalqları Sülhə Hazırlama, Ötən Dövrün Təcrübəsi və Yeni Çağırışlar adlı tədbir keçirilib. Tədbirdə çıxış edən İctimai Birliyin sədri, konfliktoloq Əvəz Həsənov xalqların sülhə hazırlanması prosesi haqda məlumat verib. O bildirib ki, hazırda Azərbaycan və Ermənistan xalqları sülhə hazır deyil. Xalqları sülhə hazırlamaq üçün münaqişənin dəqiq konturları hər iki ölkə tərəfindən müəyyənləşdirilib xalqa çatdırılmalıdır. Bu prosesdə vətəndaş cəmiyyətinin üzərinə ağır yük düşür, çünki 20 ildən artıq müharibə şəraitində yaşayan xalqlar sülhü məğlubiyyət kimi qəbul edirlər. Tiflisdə etirazlar başlayır, Xocalı canisinə abidə olayı böyüyür. Sabah fevralın 5-də saat 12-də Gürcüstanın parlamentin qarşısında etiraz aksiyası olacaq. Aksiyanın keçirilməsi artıq razılaşdırılıb. Gürcüstanın Axalkalaki şəhərində erməni terrorçi Mixail Avagyanı abidə ucalılmasına qəzəblənən bu ölkədəki azərbaycanlılar kütləvi etiraz aksiyasına hazırlaşırlar. İlk etiraz aksiyası sabah fevralın 5-i saat 12-də Gürcüstan parlamentinin qarşısında olacaq. Aksiyanın keçirilməsi artıq razılaşdırılıb. Aksiyaya azərbaycanlıların kütləvi şəkildə qoşulacağı bildirilir. O da bildirilir ki, erməni terrorçiyə abidə ucalılması azərbaycanlılara qarşı ciddi hörmətsizlikdir. Aksiyada təxribatçılar əlinizi Gürcüstan-Azərbaycan dostluğundan çəkin, separatçı Mixail Avagyanın büstü götürülsün. Gürcüstan və Azərbaycanın ərazi bütövlüyü müzakirə predmeti deyil, separatçılığı və separatçıları yox. Gürcüstan-Azərbaycan dostluğu sarsılmazdır kimi şüarlar səsləndirilməsi nəzərdə tutulur. Rüfət Səfərovun nənəsi rəhmətə getdiyi üçün o müvəqqətdə azadlığa buraxıla bilər. Keçmiş müstəntiqin yas mərasiminə qatıla bilməsindən ötürü qanunvericiliyə uyğun müvəqqəti sərbəst buraxılması məqsədi ilə fevralın 3-də Ədliyyə Nazirinə və Penitensiar Xidmətinin rəhbərliyinə müraciət edilib. Hüquq mühafizə sistemindəki vəziyyəti tənqid etdiyinə görə haqqında cinayət işi açılan və 9 il azadlıqda məhrum edilən keçmiş müstəntiq Rüfət Səfərovun nənəsi rəhmətə gedib. Keçmiş müstəntiqin yas mərasiminə qatıla bilməsindən ötürü qanunvericiliyə uyğun müvəqqəti sərbəst buraxılması məqsədi ilə fevralın 3-də Ədliyyə Nazirinə və Penitensiar Xidmətinin rəhbərliyinə müraciət edilib. Bu barədə Rüfət Səfərovun vəkili Bəhruz Bayramov bildirib. Vəkil vurğulayıb ki, fevralın 3-ü bazar günü olduğundan məktubu və ölüm kağızını poçt vasitəsilə göndəriblər. Vəkil ümid edir ki, Rüfət Səfərovun nənəsinin yas mərasimində iştirak etməsi üçün icazə veriləcək. Yerevan Dövlət Universitetinin 450 əməkdaşı işdən azad edilib. Ermənistan kütləvi informasiya vasitələrinə istinadən xəbər verilir ki, bunu Ali Məktəbin əməkdaşı Elm və Təhsil Nazirinin keçmiş müavini Vaqram Kırtıçyan bildirib. Onun sözlərinə görə buna dair bildiriş alıblar. Yerevan Dövlət Universitetinin 450 əməkdaşı işdən azad edilib. Məlumata görə, işdən çıxarmalar Ermənistan hökumətinin 2018-ci ilin dekabrın 27-sində qəbul etdiyi qərar əsasında həyata keçirilib. Bildirişdə qeyd olunub ki, Yerevan Dövlət Universitetinin 450 əməkdaşı 2019-cu ilin martın 31-dən etibarən Ali Məktəbin işçisi statusunu itirəcək, lakin işdən çıxarılanlar bununla razılaşmırlar. Yerevan Dövlət Universitetinin və başqa Ali Məktəblərinin əməkdaşları fevralın 7-sində universitetin Respublika meydanına dək etiraz yürüyüşü keçirməyə hazırlaşırlar. Bu saatlıq bu qədər. Axşam xəbərlərini izləməyi unutmayın.